Salam uşaqlar. Toplu, 1-ci isə 67-ci sualı izah edirəm. Əlbəttə ki, kimya. Baxaq. Turşunun miqdarını verib mol ilə, tam neytrallaşmasının sərf olunan KAlOH məhlulu, məhlulun qramını verib və faizini verib və qramdan, faizdən istifadə edilib, nəyi tapacağıq? KAlOH-ın qramını tapacağıq. Yazaq, deməli, KAlOH məhlulu 400 qram. 2.8 faizli məhluldur. Bunu qısa olaraq 400 vur 2.8 böl 100-də yaza bilərik və ya tənasüblə də eləyə bilərik. 11.2 qram kalimoh var imiş. Yəni məhlulun tərkibində 11.2 qram kalimoh həll olub. Yəni bunu həm də biz m həllolanda deyə bilərik. Və 11.2 qram kalimohu molə çevirməliyik. Turşunun mol miqdarı ilə kalimohun mol miqdarını əlaqələndirib turşunun əsaslılığını tapmalıyıq. Yazaq. 11.2 qram kalimoh x moldur. 56 qram, yəni Emir 56 qram KOH isə 1 moldur. X = 11.2 / 56 = 0.2 mol. Turşu neçə mol verib? 0.1 mol. KOH-ta tapdıq 0.2 mol. Bu nə deməkdir? Yəni 2-nin 1-ə nisbəti deməkdir. 2-nin 1-ə nisbətində ulanda KOH neçə əsaslıqla reaksiya girir? Əlbəttə ki, 2 əsaslıqla. Yazaq, KOH yəni 2 əsaslıqla neytrallaşır. H2SO4 olunacaq K₂SO₄ + gəlsin H₂O. Fikir versəz 2-nin 1-ə nisbətində və turşunun əsaslığı 2 olacaq. 68-ci sualda eyni ilə 67-yə bənzəyir. Turşunun miqdarını verir və NaOH-un qramı çevirib, molə çevirəcək və uyğunlaşdıracaq ki, turşunun əsaslığı neçədir? Yazaq. 300 * 16 / 100 = 48 qram İndi biz 48 qramı çevirək mola. 48 qram natriumOH x moldur. 40 qram natriumOH isə 1 moldur. x = 48/40 * 1 = 1.2 mol. Deməli Əgər natrium OH 1.2 moldursa, turşu 0.4 moldursa və onları tam rəqəmlərə çevirərək 3:1 nisbəti edəcək. Deməli, bizim turşumuz üç əsaslı turşudur. Natrium OH + H3PO4 alınacaq natrium 3PO4 + H2O. 3:1 nisbətdə reaksiya girirlər.